davet etmek istedim Sedinç Hanım. Buyurun siz de birini çekerle danışın. Çünkü mahlamızın sözleri de, musikisi de kime aitti, siz malumat verin. Bütün tedbir iştirakçılarını buradan salamlayıram. Leyla Hanım, çok sağ olun ki beni güzel tedbirle beni davet etmişsiniz. İlhan Behrem Bey'e da teşekkürümü bildiririm. Bu güzel vatanperver, mübadisim adı varsa burada gelmemek mümkün değil. Yani. Mən bir bestekar hanım kimi öz sözümü sadece musiqilerimde deyirim. Bu balaca vatanperver benim tənəbəmdir. Doğrudan da vatanperver, mən buna özünə də demişəm ki, Mehdi Bala Mübariz İbrahimovun davamçısı olacaq. O qədər onun bu balaca ürəyində, o qədər vətənpərvərlik, onu demək olmur. Vətənpərvərlik sevgisi var ki, onu demək olmur. Və qeyd edeyim ki, Mehdi mənim bir neçə vətənpərvər mahnılarımı ifa edir. Bu yaxınlarda da milli qəhrəmanımız Mübariz İbrahimova həsr elədiyim mahnı səslənəcək. Yəni hal-hazırda aranjmandadır və onu deməli bizim Mehdi balamız ifa edəcək və ona həm klip, həm də film çəkdirəcək. Mən ona bunu söz vermişəm. Bu qədər. Yenə təşəkkür edirəm sizə. İndi istəyərəm ki, Mehdi öz danışsın. Çox sağ olun. Mən bir mahnı oxumaq istəyirdim. Onun musiqisi Sevinç Tof qızıdır. Mən həmişə vaxt etmişəm. Bu gün yaparım. Mən Azərbaycanlıyam. Oh,
gözəldir. Mən bu qədər istedadlıdır. Allah bəd nəzərdən saxlasın. Bunun jesti, mimikası ilə düz deyirsiniz. Bu əsr qəhrəmandır. Gələcəkdə bu oğlana güvənmək olar. Bunun yanına düşür. Bir düşmən tərəfə də keçmək olar. Bilərsən ki, belə bir qəhrəman səni orada qoruya biləcək. Siz də sağ olun ki, bu seçimdə gözəl seçiminiz var. Sağ olun, qardaş. Sənə də təşəkkür edirik. Gözəl ifadə edirik. İfadan çox, uşaqın daxilindən gələn sevgi var. O hər sözü o jestlə, mimikayla çatdırmağı var. Həm mahnı oxudu, həm də bir tamaşa göstərdi bizə. Sağ olun, qardaş.